Sənin uşağının inkişafı zəifdir. Bunu görə-görə heç bir tədbir görmürsən. Sən görmürsən ki, sənin uşağın həmyaşıdlarından geri qalır. Dərslərdə zəifdir, inkişafı yoxdur da dayanıb. Bir tədbir görmək lazımdır gec olmadan. Hansı tədbir? Ekrandakı ürək qızart izah eləyim. Deməli, yaxınlaş aptekə, Osteokal D sirop al. Bu sirop tərkibindəki mikroelementlərin köməyi ilə sənin uşağının həmyaşıdlarından geri qalmamasını təmin edir. Yəni istifadə etdiyin zaman sümüyü də möhkəmlənir, yaddaşı da yaxşılaşır, inkişafı sürətlənir, dərslərində fəal olur, saçı, dırnağı, hamısı normal inkişaf edir də. Sənin uşağına inkişafı üçün uşaq vaxtlarından lazım olan mikroelementlər Osteokal D siropunun tərkibində var. Ölkənin bütün apteklərində də var. Olmasa əczaçılarımızdan xahiş edin, zakaz verib gətirsinlər. Gec olmadan bu siropu mütləq uşağına ver. Bu cür faydalı videoların davamı üçünsə məni takip et ki, hər zaman sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla sağlam qalasınız.